Məni elə gərkindiki də namdə, yəni biz açıqlamalardan da onu duya bilərik ki, ə, sırf ə, sülh müqaviləsi delimitasiya və demarkasiya üzərində qurulmur. Ə, sülh müqaviləsi ə, delimitasiya demarkasiya məsələsi artıq ikinci bir məsələ olacaq. Çox vacib məsələdir. Mən sizin tam razıyam. Çox-çox vacib məsələdir. Amma sülh müqaviləsi ümumi bir prinsiplər üzərində qurulur və bu prinsiplərin usul müqaviləsinə bağlanmandan sonra biz artıq danışacağıq harada sərhədin hardan keçirilməsi, sərhəd dəniz limitasiyası vəzi markasiyası barədə. Məncə ə, burada 18-ci, 20-ci və s. illərin xəritələri ə, mənə elə gəlir ki, ə, ə, əsas rol oynamayacaq. Əsas rol ə, Sovet dövründə tərtib olunan xəritələrdə. Onu da biliriki, hams onlar heç də tam deyil onlar heç də ə, tam əsas o, hansı bir xeyriyyətin tam əsas götürməyə belə bir xeyriyyətimiz yoxdur. Yəni bu bir neçə dəfə də səhvlərim, ekspertlər tərəfindən də. Çünki Rus tərəfə mə deyib ki, biz sizə yardımçı ola bilərik. Yox, yox bilər, yenə də, yenə var. də yoxdur. Yenə də tam olaraq sərhəd tam sərhəd əs ə, Sovet SSR dövründə tam sərhəd iki respublika arasında çəkilməmişdi. Yəni onda bu məsələlərə kifayət qədər bəsit baxırdılar, lazımsız baxırdılar ki, ons da ümumi bir ölkədir bu respublikaların suverenliyi və sər məsələləri, ərazi bütövlüyü, suverenlik ikinci məsələ idi. Biz bilmiş biz də bilirik ki, ə, hələ Sovet dövründə bizim bir neçə kəndimiz, torpaqlarımız ə, digər bir respublikalara Hı -hı türlüb digər bir ə, mübadilə, torpaq mübadiləsi olub və sair-sər. Niyə amma niyəsə bu torpaq mübadiləsinin də əsasən Azərbaycan tərəfi Urmuzdan tərəfə olub. Belə götürək. Yəni burada ə, yerli bir ə, hakim orqanlara o qədər də fikir verilməyib ki, hansı onlar hansı qərarın tərəfdarıdır. Ona görə məyəllə gəlir ki, tam xəritələr yoxdur və biz bunu iki dövlət olaraq, iki ölkə olaraq yenidən bu xəritəni çəkməli olacağıq ki, bəli, ə, o bu xərit, hansı bir əsaslar var, əlbəttə ki, ki Rusiya da hansısa bir əsas ə, dar var ki hansının üzərindən artıq yekunlaş görülməlidir. Amma deyək ki Rusiya da olan xəritənin üzərində biz də delimitasiya demarkasiya elə bir şey olmayacaq.